Azərə təbriklər deməyə, sənətdə uğurlar arzulamağa elimizin, obamızın gözəl şairləri gəlib iştirak edirlər. Mən çox böyük məmnuniyyətlə gözəl şairlərimizdən olan Kərəm Kürqüraqlını və Hacı Loğmanı bu gözəl gündə salamlayıram və onların ürək sözlərini, təbriklərini dinləmək üçün, şeirlərini işitmək üçün dəvət edirəm. Çox xahiş edirəm, buyursunlar. Hər kəs bir alətdə bir çalğı xoşlar. Ayə, mən alət görmürəm sazdan yuxarı. Fəsillər içində inanmıram ki, bir fəsil dayansın yazdan yuxarı. Qumu yoğursan da ona qatılmaz. Sən öl aparsan Məkkiyə sınan yapılmaz. Sevənlər gözündə zirvə tapılmaz. İşvədən yuxarı, nazdan yuxarı. Qaragöz ceyranı çöldü tanıdan. Yaşılbaş soranı göldü tanıdan. Nə olar insanı eldə tanıdan. Çörəkdən yuxarı, duzdan yuxarı. Nə qədər toplasaq şöhrət də, şan da. Ahirətdə birdir çoban da, xan da. Vallah Rəsul ümməti haq dərgahında dayanan görməzsən bizdən yuxarı. Kərəməm, haq yola gəlin insanlar, bir yerdə danışıb gülün insanlar, küllü kainatda bilin insanlar, bir Allah dayanır sözdən yuxarı, bir Allah dayanır sözdən yuxarı. Azər fərmaylığını bön elə bir şiir yazmışam, zəif də olsa oxuyacam, qulaq asın. Deyirəm, siz oxuyunca mən Kərəm əlimə təşəkkürümü bildirim ki, buyur, sizin dəvətinizlə, mənim adımı Əziz Tuf gəldirir, mən o insana təşəkkür edirəm, birinci gündə tanış oluruq. Çox sağ ol Azər. Çox sağ olun. Azər oğluna Azər dedilər, dünyaya gələndə fərmayıl oğlum. Keçdi köynəyindən, sazın, söhbətin, dil açıb güləndə fərmayıl oğlum. Yurdu Gədəbəyin suyundan içib, ozan babaların yolunu seçib, sarıtel eşqi ilə göylərə açıb özünü biləndə fərmayıl oğlum. Yetişməz fəryadım ünüm göyçüyə, halı pərşana, hüsnü göyçüyə, çalanda fikrim getdi göyçüyə, xəyala dalanda fərmayıl oğlum. Yandı Xan Kərəmin oduna yandın, dərdinə dözmədi, dərdim oyandı, yatmış deyə dərdim içərdə. Dərdinə dörmədi, dərdim oyandı, başımın tütsü ərşə dayandı, saz tutub çalanda fərmayıl oğlum. Göyçəsiz olar Mayıs əkislam, könlüm bəxtiyar, oyufda kəsməyə qurbanlığım var. Qoy Hacı Loğmandan qalsın yadıyar, yadına salanda fərmayıl oğlum. Fərmayıl oğlu var ol, bir ürəkdən yenə fərmayıl oğlunu alqışla. Bir söz də var, mən de, həmişə bunu işlədirəm, deyir, aşığın sazı gözəldir, fəsilin yazı gözəldir. Mənə belə gəlir ki, hər şeyin azı gözəldir. Sağ olun.